Bakıdan Sumqayıta getmək istəyən sərnişinlərə xəbərimiz var. Belə ki, Sumqayıta yola düşmək istəyən vətəndaşlar paytaxtın müxtəlif ərazilərindən həmin istiqamətdə fəaliyyət göstərən avtobus marşrutlarından istifadə eləyə bilərlər. Sumqayıt şəhərinə daha tez çatmaq üçün vətəndaşlar avtovağzal metro stansiyasına gələrək Neoplan avtobusların fəaliyyət göstərdiyi 595 nömrəli ekspres marşrut xətti, ha belə Saray qəsəbəsindən keçməklə 500 nömrəli müntəzəm marşrut xətti ilə gedə bilərlər. Bu həftənin sonundan etibarən isə Sumqayıta paytaxtın Azadlıq Prospekti metro stansiyasından da yola düşmək mümkün olacaq. Metro stansiyanın Sumqayıt şəhərinin sülh küçəsi ilə əlaqələndirən 123 nömrəli müntəzəm marşrut xətti üzrə gündəlik 15 avtobus sərnişinlərə xidmət göstərəcək. Hər 10 dəqiqədən bir reysə çıxan avtobuslar Bakı-Sumqayıt şosesi ...sində yaradılan xüsusi hərəkət zolağı ilə hərəkət edir və təyinat nöqtəsində daha tez çatır. Bakı şəhəri və Abşeron rayonunun müxtəlif ərazilərinə Sumqayıta daxil olmaqla 27 müntəzəm avtobus marşrutu üzrə 260-dan çox avtobus daşımalara cəlb olunub. Eyni zamanda 20 yanvar metro stansiyasının yaxınlığından və Şamaxınqa adlanan ərazidən Xırdalan şəhəri, o cümlədən də Masazır qəsəbəsinə müntəzəm avtobus marşrutları fəaliyyət göstərir. Bu ərazidən keçməklə Xırdalana 119 və 135, Masazıra isə 525 nömrəli marşrut hərəkət edir. Bu avtobuslar dövrəyə buraxılandan sonra çox rahatdır, yəni bundan gəlir. Vaxtında da işə çatırıq. Bu avtobusu hər gün istifadə edirəm və belə də razıyam. Bir rahatçılığı var, məsəl üçün. Yəni, çox astronovkada dayanmır, propka çox görmürük. Vaxtı-vaxtında çatdığımız mənzilə, yəni gecikmələr olunur. Bu da çox gözəldir. Rahat gedirik, rahat gəlirik. Qeyd edək ki, Bakı şəhərindən Sumqayıt şəhəri və Abşeron rayonunun müxtəlif ərazilərindən müntəzəm avtobus marşrutları ilə gündəlik təqribən 80 minə yaxın sərnişin daşınır. Şəfəq Abbas, Space Xəbər.